Qədim sivilizasiya mərkəzlərindən biri, havası qədər təmiz şəhər Naxçıvan. Bizim eradan əvvələ də şahidlik edən Nəqşicahanı tərənnüm etməyə ən azı eramız qədər söz lazımdır. 5000 ilə yaxın yaşı olan Nuxçıxanın bu dəfəki qonaqları isə media nümayəndələri oldu. Dövlət Turizm Agentliyi və Naxçıvan Muxtar Respublikasının Turizm Departamentinin birgə təşkilatçılığı ilə baş tutan mediatura ümummilli lider Heydər Əliyevin abidəsinin və muzeyinin ziyarəti ilə start verildi. 5000-ə yaxın eksponatın yer aldığı muzeydə Heydər Əliyevin uşaqlıq və gənclik illərinə həsr olunmuş stendlər, şəxsi sənəd, məktub, qərar və sərəncamlar toplanıb. Mediaturun növbəti marşrutu Dövlət Bayrağı meydanı oldu. Şəhərin dörd bir tərəfindən görünən, dosta sülh, düşmənə qorxu verən əbədi sirdir bu dalğalanan üç rəngli bayrağımız. Naxçıvan şəhərinin ən hündür ərazisində yerləşən Dövlət Bayrağı Müzeyi isə şəhərin tarixini öyrənməyə geniş imkanlar yaradır. Dövlət Bayrağı Müzeyində üç rəngli dövlət bayrağımız, ağac üzərində yolunmuş gerbimiz və dövlət himninin mətni də muzeydə nümayiş olunan eksponatlar arasındadır. O baxımdan muzeydə həmçinin 1922-ci ildə, 26-cı ildə, 27-ci ildə 37, 40, 45, 1956 və 1981-ci ildə yaradılmış bayraqlar da nümayiş olunur. Bu bayraq 1927-ci ildə yaradılmış Naxçıvan Sosialist Şuralar Cümhuriyyətinin bayrağıdır. Bayraq qırmızı rəngdən ibarət olmuş, üzərində dövlət adının qısa yazılışı, yəni NSŞD, latın və ərəb qrafikal əlifba ilə qeyd olunmuş, eyni zamanda bayrağın üzərində oraq, çəkic, aypara və ulduz təsvirləri verilmişdir. 19-cu əsrə Çəngərli Süvari dəstəsinin döyüş bayrağıdır. Bayrağın üzərində Murad xan Çəngərlinin dilindən deyilmiş, xeyrxalqlıq, xeyrxalqlıqla qarşılanır. Ədalətli hökmdar Allahın yer üzərində kölgəsidir. Kəlamları qeyd olunmuş, mərkəzi hissədə iki başlı, bir bədənli qartal, qartalın üzərində qalxan və taç təsvirləri verilmişdir. Naxçıvanın tarixi memarlıq abidələrindən ən önəmlilərindən biri Naxçıvan xan sarayı. Əsası 18-ci əsrdə qoyulan bu saray Naxçıvan xanı Kəlbəli xanın adı ilə bağlıdır. Sarayın isə ümumilikdə 18 otağı var. Xan sarayı 3600 kvadrat metr sahəsi olan saray kompleksinin qərbində xan dikinin relyefinə uyğun olaraq üzü gün çıxana tərəf inşa edilib. Vaxtı ilə saray iki ayrı-ayrı bölmədən ibarət olub. Hazırda sarayda muzey yerləşdiyinə görə yalnız cənub dəhlizindən istifadə olunur. Pəncərələrdə şəbəkə üslubundan və bütün otaqlarda Naxçıvan yaşayış evlərinə xas olan müxtəlif ölçülü taxçalardan istifadə olunub. Bölmələr arasında daxili keçid yaradılıb. Muzeydə bütün xalça növləri, məişət əşyaları, misgərlik nümunələri, saxsı və çini qablar, qədim kişi və qadın milli geyimləri də nümayiş etdirilir. Biz gedirik, ancaq qalır ruzigar, biz ölürük, əsər qalır yadigar. Üzərində bu sözlərin həkk olunduğu Möminə Xatın türbəsi Xan sarayının yaxınlığında yerləşən Naxçıvanın tarixi memarlıq abidələrindən biridir. Şərqdə ilk dəfə qadına seçki hüququ verən Azərbaycanın elə Şərqdə ilk dəfə qadına həsr etdiyi memarlıq abidəsi, Möminə Xatun türbəsi. 12-ci əsrdə inşa edilən bu türbənin memarı Əcəmi Naxçıvanı olub. Möminə Xatın türbəsindən sonra mediaturun növbəti marşrutu Culfa rayonunda yerləşən Əlincə qalı oldu. Yenilməzliyin, mübarizliyin və əzəmətin rəmzi olan qalaya çıxmaq da elə əzm tələb edirdi. Zirvəsində qartalların qanat çaldığı Əlincə qala əsasən 3 geniş sahədən ibarətdir. Şimal sahəsindən şimal qərb və cənub qərb sahələrinə qalxmaq üçün daş pillələr qoyulub. Dəniz səviyyəsindən 1800 metr yüksəklikdə yerləşən Əlincə qalası eramızdan əvvəl tikilsə də, eramızın 5-ci əsrində bərpa edilib. Əlincə dağının sıldırım qayalıqları arasında yerləşən bu qalaya çatmaq üçün nə az nə çox düz 2000-ə yaxın piləkəni qət etmək lazımdır. Qalanın möhkəm divarları və qayanın sıldırım olması onu sarsılmaz müdafiə istehkamına çevirib. Kiçik şəhərciyi xatırladan yuxarı hissədə bişmiş kərpicdən tikilmiş çoxlu yaşayış və ictimai binaların xarabalıqları, həmçinin bünövrə daşları nəzərə çarpır. Əlincə qalanın divarlarından boylanan günəş şüaları altında mediaturun ilk gününə yekun vurub, növbəti günə hazırlaşmaq vaxtı çatırdı. Qarşıda isə media əhlini hələ bir neçə tarixi yerlər gözləyirdi. Elə başlayaq ikinci günün ilk marşrutu olan Naxçıvan Qala tarixi memarlıq kompleksindən. Naxçıvan şəhərinin cənub-şərqində yerləşən arxeoloji abidə Yəzdəgird qalası, Köhnə qala və Torpaq qala adları ilə tanınır. Qalanın tikilmə tarixi dəqiq məlum deyil. Qalanın qərb küncündə isə Nuhun türbəsi və digər tikintilərin qalıqları yer alıb.
Türbənin hazırki görkəmi 8-ci yüzillikdə bərpa edilib. Əvvəlcə burada məbəd olub, sonra uçub dağılıb. Nuhun gəmisinin üzdüyü Naxçıvan şirin su ehtiyatları ilə də zəngindir. Belə ki, Şahbuz rayonunda yerləşən Zorbulağın buz kimi suyundan bir qurtum içmək mediatur iştirakçıları üçün nə qədər zor olsa da, bura təşrif buyurmaq bir o qədər də asan oldu. Batabat yaylağından ayrılıb Ağbulaq kəndinə çatanda Naxçıvanın qış turizm potensialını burada yaradılan xizək kompleksindən aydın görmək olur. Kontinental iqlimə malik Naxçıvanı qış turizmsiz təsəvvür etmək əlbəttə çətin olar. Bu məqsədlə inşa edilən Ağbulaq xizək mərkəzində bu cür kanatlar salınıb. Kanadın uzunluğu isə 180 metrdir. Ağbulaq xizək mərkəzi cari ildən istifadəyə verilmiş Ağbulaq xizək mərkəzi bütün ölkələrdə olan ən böyük problemi mövsümlük problemini turizm sahəsində artıq bu ildən aradan qaldırmışdır. Naxçıvanda bu gün yaradılmış infrastruktur imkan verir ki, ilin bütün fəsillərində turistlər burada istirahətlərini ən səmərəli şəkildə təşkil etsinlər. Muxtar Respublikaya tək istirahət etmək üçün gəlmirlər, həm də müalicə almağa gələnlər də olur il ərzində. Bu müalicəvi məkanlardan biri isə dəniz səviyyəsindən 1173 metr hündürlükdə yerləşən Duzdağ Fizioterapiya Mərkəzidir. Dünyada bənzəri olmayan Duzdağ Fizioterapiya Mərkəzi 1979-cu ildən sanatori kimi fəaliyyətə başlayıb 50 çarpaylı xəstəxana kimi. Sonralar xəstəxananın xəstələrin çoxluğunu nəzərə alaraq çarpayların sayı artırılaraq bugünkü günümüzdə 500 çarpayına fəaliyyət göstərir. Burada yuxarı tənəffüs yollarının müalicəsi aparılır. Allergik, astmatik xəstələr. Müalicəmizin adı spelaterapiyadır. Spelaterapiya mağara şəraiti müalicə deməkdir. İki növbədə müalicə aparılır. Uşaqlar üçün 5 saat, böyüklər üçün 12 saat. Müayinə prinsipimiz ondan ibarətdir ki, xəstələr bizə müraciət edir. Xəstələr remissiya dövründə olmalıdır ki, biz onları müalicə edə bilər. Bizim məqsədimiz odur ki, burada müalicə olunan xəstələr dərmanlardan çox az istifadə olsun. Mümkün qədər dərman göstərişi olmur. Ehtiyac olanda dərmanlardan istifadə eləyir. Bizim gəldirim müalicə effektimiz 99%-dir ki, bunu xəstələr özləri bizə söyləyir. Xəstələr Naxçıvana təşkil edilən mediaturun son ünvanı Əsabi Kəf ziyarətgahı, dini mədəni abidə kompleksi oldu. Biz Naxçıvanı bu ildən etibarən artıq sərgiləməyə başlamışıq Azərbaycanın turizm deməli stendlərində, pavilyonlarında Naxçıvanın ayrıca bir yeri olur. Bu ildən biz həm Naxçıvanı, həm də ki digər yeni destinasiyamızı nümayiş etdirməyə başlamışıq. O da işğaldan azad edilmiş ərazilərdir. Fokuslanmışıq bu istiqamətlərə ki, xarici turistlər bizim bu bölgələrimizə daha çox səfər etsin. Deməli Naxçıvanda turizm üçün nə lazımdırsa Naxçıvanda var və hazırlanır. Marşrutlar qurulub, turizm məhsulları var. Sadəcə bunu açıb həm daxili auditoriya göstərmək lazımdır, həm də xarici auditoriya. Bilirsiniz, pandemiyadan öncə Naxçıvan xarici turistlər arasında populyar bir istiqamət idi və bura yüz minlərlə insan gəlirdi. Pandemiyaya görə indi əlbəttə ki, heç yerə getmirlər və Naxçıvana gələnlərin də sayı azalıb. Amma daxili turistlər arasında çox da populyar bir istiqamətdir. Yəni ki, Azərbaycanın turizm dəhlizləri deyiləndə Bakı şimal, Bakı şimal qərb, Bakı cənub, Bakı qərb istiqamətləri məsəl üçün sadalanırdı və turoperatorlar məhz orada daha çox turistlər aparırlar. Amma Naxçıvan destinasiyası bir o qədər də populyar deyildi. Biz istəyirik ki, bu boşluğu aradan qaldıraq və mərhələli olaraq Naxçıvanın yeni turizm marketing planı əsasında, brand planı əsasında və s. Naxçıvanı daha çox dünya və yerli auditoriya tanıda. Belə, dünyanın naxşı Naxçıvana 2 günlük mediaturda gördüklərimizi və eşitdiklərimizi qısa zaman kəsiyində ekran qarşısında əyləşənlərə çatdırmağa çalışdıq. Bir sözlə desək, Naxçıvan yay və ya qış istirahətini keçirməklə həm də tarixə səyahət üçün ən unikal məkanlardan biridir.